rıt kokulu o yollar. Üç hazırım. Seni besne vaxt qaytarar. İyulun 24-də gecə vaxtı təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiQ-29 təyyarəsinin pilotu polkovnik leytenant Atakişiyev Rəşad Salədin oğlunun nəşi bugün 2-ci fəxri xiyabanda torpağa tapşırılıb. Azərbaycan Hərbi Hava Qüvvələrinin ən peşəkar pilotlarından olan Rəşad 1985-ci ilin yanvarın 7-sində Şəmkir rayonunun Qılıncbəyli kəndində anadan olub. Orta məktəbi Samux rayonunun Alabaşlı kəndində bitirib və Heydər Əliyev adına hərbi akademiyaya qəbul olub. Akademiyada oxuyarkən ilk dəfə ixtisaslaşma tətbiq olunub və aviasiyaya sənəd vermiş 200 nəfər arasında Rəşad da olub. Seçilmiş 35 nəfərlə birgə təhsil alan Atakişiyev diplom alan cəmi 5 nəfərdən biri olmağı bacarıb. Rəşad 2001-ci ildən pilot kimi fəaliyyətə başlayıb və uğurlu xidmət sayəsində polkovnik leytenant rütbəsinə qədər yüksəlib. O, Azərbaycan ordusunun 100 illiyi ilə bağlı keçirilən hərbi paradda nümunəvi çıxışı ilə yadda qalıb. Qeyd edək ki, polkovnik leytenant Rəşad Atakişiyev sabiq dövlət müşaviri, tanınmış politoloq Qabil Hüseynlinin kürəkənidir. Mərhumun 3 və 7 yaşında oğul övladları yadigar qalıb. Allah rəhmət eləsin. Hələ yad əldədir yurdumuz, yuvamız bitib.